bak burada teşkilatçının işine bakalım. Başta Kur'an geldim olmak şerefiyle. Her takip kardeşlerim. Herkese teşekkür ediyorum. Başladınız. Bili bu da deliydi. Dur git. Sen ben çok danıştım. Hayır dur git ben de doğru. Ben çok danıştım. Hayır dur sen sonra. Bak çıkıp giderim ha. Ben çok danıştım. Ben de istemiyorum. Burada kısa kalmış. Ben karşı edilirim. Siz bütün konakları takdim ediniz. Neymar'ı takdim edemez. O yok gelmemişti. Karşı ben takdim edeyim. Kerbalay Neymar. Bizim Saatli rayonundandı. Ben çok yakındı. 20 ildən çoxlu dostumdu. Bir neçə yerdə ilahiyyə təhsil alıb. Çox sabahlı bir adam. Təhsil ilahiyyəçi yox. Fəlsəfəni gözəl bilir. Dinin fəlsəfəsini. Yəni fanat kimi çoxuna xurafata varan adam deyil. Dinin bütün özəlliklərini elm cəhətdən deyə bilən bir qardaşımızdır. Mənim tədqiqat işlərimdə onun çox zəhməti var düzünə düz. Mən ona bir sual verirdim, ona bir nöqtə göstərdim, ona da bir ünvan tapırdım onun içində. Mən deyib ki, Azərbaycanda o mikrofon alıb çiyinlə xalat çiyinlə xutba oxuyan din xadimlərinin əksəriyyəti heç biri Kərbəlayı Neyman qədər o elmi biliyə, dini biliklərə malik insan deyil. Mən bunu çoxlarla söhbət eləmişəm, danışmışam, baxmışam ki, biz indiyimiz mərtəbə, o bir, bilsən necə deyim, gedir bir 3 metr suyu dərinlənir, biz inmişik, hətta az qalan Maryan çüşəliyinə bu dərəcədə Kərbəlayı Neyman dərinə elmi malikdir. Və gözəl Quran qirayətçisidir, gözəl qardaşdır, ondan əlavə gözəl insandır, çox səxavətli oğlandır. Məsələn, onun bütün toylarında bütün Azərbaycanın hər rayonunun adamlar gəlir. Bunun qızının toyunda 2 ton yarım ət işləndi. 30 sot torpağın hamısı palatqaydı. 2500-2600 nəfər adam gəlmiş toya. Toyu da mən aparırdım. Bir toyda rəhməti Əlqayt eləmiş uşaqların sünnətini. Yəni, belə bir balaca cüssəsində çox böyük bir Azərbaycan daşıyır. Ona görə də asıl Azərbaycandır. İnanın, uzun Tovuz, Qazaq, Qorçalı, Lənkəran, Bakıdan 60 dəncif gelmişdi. Bütün saatlıların kəndiniz yolu tolko bizim maşınlarla dolmuşdu. Andol Allah. Bu dərəcədə. Əmisi də çox böyük bir adamdır. Ancaq bu əmirlərə zədə heç kəm başayan oğlan deyil. Əmisi orada Pambıq Savuzun direktoru olub. Sədim əlim, deyil mi? Direktor ancaq bu heç kəm başayan oğlan. Toyunda Niyamədi Musayev, İrşad Qarayev, Alqayev, Könül Kərbal biz getmişdik. O uşaqlar toyunda. Yəni, belə ürəkli bir oğlandı. Axırıncı manatın, axırıncı qəhbini dostda xərclən oğlandı. Burada hani bir balaca kafe kimi götürüb işlədir öz üçün. Biz Hacı Aqillə, biz 10 nəfər yoldaşlarla 10 dəfə bunun qonağı olmuşuq. Bir dəfə qoyun bəlimizi cibimizə salıb 1 manat xərcləyək. Orada görürsünüz, buraçıq. Yenə gedir. Siz də bir sağa gedir. Örgənmişik. Örgənmişik. Özə dünyanın fəaliyyəti hər şeydir. Onun üçün doğrudan. Turab bəyir. Söz verirsən, qoy danışın. Hayır, deyən qoy əvvəz sözünü danışın. Neyman o deyə, sən olmazsan. Qoy danışın. Lan xoşu, bir ət torda kişidir. Mikrofonu təmiz üstə çöksün. O kişi özü bir dünyadır. Nəuzi billah, hamımızın nökəriyəm. Əvvəla axşamımız xeyir olsun, hər birinizi xoş gördük. Deyin, elə bir əlamətlər gündür ki, elə bir gözəl qardaşın məclisinə yığışmışdır. Biz həmişə hazır olmanın ocağını özümüzə doğma bilmişik. Mən burada nə qədər tədbir keçirsə, bir neçə ay bundan qabaq Cahangir müəllimin burada tədbiri keçdi, onda iştirak eləmişik. Sonra dəfələrlə, yəni onlarla mən deyə bilərdim ki, bu tədbirlərdə mən iştirak eləmişəm. Ömrü boyu mən bu məclisə bura gələndə hacı bilir. Mən yaxşı geyinib keçinib gəlməmişim. Allah rəhmət eləsin Bəhlul Danəmdən. Bəhlul Danəmdə deyirdi ki, əgər o yemək o sifrə mən libasıma yoradsa, libasını çıxardırdı, deyərdi, ye, çıxam, ye. Yox, o mənim, bu bizim elimizin adətidir, deyil. Gələndə adamın geyiminə fikir verirlər, ona görə ona yer verirlər, amma gedəndə ədəbinə görə yola salırlar. Hazırı mən niyə çox istəyirəm, əsas Hazır Orman'ın süfrəsinə, Hazır Orman'ın ocağına yığışmışıq. Allah hər birinizə bərəkət ömür versin. Mən xüsusən də Hazır Orman'dan öncə ən böyük təşəkkürümü başda Turan müəllim olmaq şərti ilə, Hacı Akif qardaşım olmaq şərti ilə, bu məclisin gedişatında xüsusən zəhməti olan insanlara, burada xidmət güzarlıq eləyənlərə, hamısına öz təşəkkürümü bildirirəm ki,
Bu tədbiri Hacının özünə qalsaydı keçirilməz. İndi hamımız bildik ki, dünən o qardaşının, qaynının daha doğrusu 40 mərasim idik, bunu keçirmək istəmirdi. Amma biz təkid elədik ki, 40-ı da yola verdik. Şükür Allaha ki, bu qalan ömrü nəyəsə xərcləmək lazımdır. Hacını mən niyə görə çox istəyirəm? O, mən həmişə demişəm, patriotluğunu da qoyuram kənara, disident olmağını da qoyuram kənara, vətənpərvərliyini, hər bir şeyini qoyuram. Dostla sədaqəti olan insan kimi də qoyuram kənara. Amma mən onu bir böyük bir filosof kimi tanıyıram. Çünki o şiirdə, ümumiyyətlə, mən ədəbiyyatı çox sevər adam olmuşam. Həm dini, dünyəvi tarixi nə qədər oxusam da, şiirdə bir dənə əsas məsələ var. Bütün şairlərdən, şüəralardan, qəzəlxanlardan hamısından özür istəyirəm. Şiir ki, əruz vəzinində oldu. Şiirdə ki, dil dolar dəyməz oldu, təcridlər oldu. O şiirə şiir kimi baxıram. Şiirin içində bir, ya qardaş bir şiir dedim, burada bir şair şiir idi. Yoxdur, ancaq deyəsən, gelib bilmədim. Hə, böyük bir poeziya. Şiirdə əruz vəzin olmasa da, amma onda böyük bir poeziya var idi. Amma Hacının bütün şiirlərində fəlsəfə var, məntiq elmi var. Mən ona görə onu çox sevirəm ki, ona mən şair kimi ona görə baxıram. Amma dost kimi, qardaş kimi, biyaq dediyim kimi, patriotluğu, disidentliyi, vətənpərvərliyi. Mən burada, Hacı, sən də böyülüğün və qismətin böyülüğü ondadır. Sən bu gözəl ilin, bu ilki ilində, gələn ilində mübarək Ramazan ayına düşür. Və böyülüğün, qismətin böyülüğü də ondan irəli gəlir ki, canlı kalifey olan Hacı Adil müəllim bu məclisdə iştirak edir. Bu bizim üçün şərəfdir. Bu bizim üçün fəxirdir. Mən onun simasında bütün oturanları, başda o xanım bacımız olmaq şərtilə, bütün qonaqların hamısını təbrik edirəm bu gözəl gün münasibətilə. Hacı, ömür arzulamağa nə var? Sən bu qarğa ömrü kimi 300 il ömür arzu eləyə bilərəm, amma istəmirəm. Allah böyündən bilən nə bilirsə onu bərəkətli bilsin. Bu günəcə filosof kimi qəlbinlə girmişsən. Amma istəyirəm ki, gələcəkdə əsr professor kimi, doktor, fəlsəfə üzrə, doktorant olasan mənim qəlbimdəki, mənim sənə olan sevgimin simpatiyası birə on qalxasın. Səni təbrik edirəm, ağ saçlarından öpürəm, məndən qabaq sənə öpürəm dedilər, öpmədilər, məcazi dedilər, ancaq mən həqiqətən o ağ saçımdan öpüb gedəcəm, o yerimə canım qurban. O mənim üçün şərəf və ləyaqətdir. Hürmət edəcək onu. Hələ, Kürdistandan gəlib saatları mənim gözümlə salmaq mümkün olan şeydir. Ona gecəşmə. Yerə, o üzrə zəhər də vura bilər, düzdür. Qardaş, başvar olan, nə deyirsin eləyə bilər? Sən dövlət adamısan, sən xəyanət həmiş ola bilər, mənə baxma. Mən sadə qeymişim, sadə adamım. Öpürəm acı sizi, sizin simozda bütün əyləşənlərin hamısının hamuzun nökəriyəm. Ancaq sənə qurban olun. Tərif verəndə o mərhəm şəhərdir. O elib toy edir, bəy atası olur, bəy olur. O qədər o bir gündə ona tərif edir, heç onun o tərifə ləyaqəti çatmıyordur. Qaşırlar, mən o bəy atası kimi tərif eləmirəm. Nə vaxt qismət olarsa, bunların hər birindən üzr istəyirəm. Balalarımızın toyunda tərif edəyərsən mən. Ancaq belə vaxtı mən tərif eləmək. Tərifini motaldan qurdu çıxır, başı var. İcazə verin, axsaq şundan öpürüm. Oho, üzünə öpürüm. Üzünə zəhər vur, bəyə, üzünə öpürüm. O qədər yoxdur. Çox sağ olun, hamınızı təbrik edirəm bu münasibətlə. Sağ olun.